daha çömektarını yesiniz. Berde çemenli kendinde. Fahrettin adında ses mən anladıqdır, məşğulluq idarəsində. Getdim ya adımı yazdırdım. Dedi ki, sizə əlaqə saxlayacağım. Onunla da əlaqə saxlamadı. Xahiş edirəm, mənə köməkdarlıq eləyəsiniz. Mənim uşağım xəstədir. İmkan dairəsində sizdən kömək istəyirəm. Zəhmət olmasa xahiş edirəm, çox-çox xahiş edirəm. Prezidentimizdən, Mirban Əliyevdən, İlham Əliyevdən. Onlardan kömək istəyirəm ki, mənə köməkdarlıq eləsin. Özüm vaqonda yaşayıram. Prezidentimiz İlham Əliyevdən, Mehriban xanımla xahişim odur ki, mənə köməkdarlıq eləsin. Vallahi imkanım yoxdur. 200 manat pensiya alıram. Onda uşağım xəstədir. Dəqiqənin özündə uşağım da xəstəxanada yatır. İmkanım yoxdur. 150 manatda kiradır. Mənə heç birinə çatdıra bilmirəm. Mən uşağın iynə dərmanın evin eşiyi yeməyə, içməyə çatdıra bilmirəm. Uşağım da xəstədir. İmkanım yoxdur. Sizdən artıq dərəcədə xahiş edirəm. İlham Əliyevdən, Mehriban xanımla çox-çox xahiş edirəm. Mənə imkan dairəsində imkanım yoxdur. Xahiş edirəm sizdən. Mənə köməkdarlıq edin. Uşağım da xəstədir, valla imkanı eləyib çatdıra bilmirəm. Burada bir əcərdə yaşayıram, vaqonda yaşayıram, kirada qalıram. Bir əcər qəsəbəsində, bir əqədiyə gedən yolda, avtobazlardan aşağı bir 400 metr aşağıdır. 200-300, 400 metr aşağıda yaşayıram. Burada gəldim, uşağım xəstə olduğuna görə, gəldim burada xəstəxanaya, həkimə, həkim də deyibdi ki, uşaq burada yatsın. Xəstəxanada, indi bilmirəm, indi. Nə vaxt çıxacaq, nə tər çıxacaqdı, mən o uşağım çıxandan sonra gedəcəm Bərdəyə, Bərdənin Kəmənli kəndinə.